Hazır olanda başlayayım mən. Hə, mən sadəcə olaraq keçirdim o tərəfəni. Adamlar haradasa işləməyə başlayanda birinci iş yerlərini tanıyırlar. Sonra artıq həmin iş yerindəki kollektivi tanıyırlar. Məndə biraz fərqli oldu. Mən ilk olaraq Qafqaz TV-ni yox, Qafqaz TV-nin kollektivini tanımışam. Və çox rahat insanlar kimi tanımışam. Və bu tanışlıq da əslində burada olmayıbdı, çöldə olub. Çölcü axınlarında. Təbiəti, doğanı sevən adamım, Qarabağlıyam. Yəni o nostalgiya təbiətlə, dağla, meşə ilə bağlı həmişə olubdur. Və böyük şəhərlərdə heç vaxt sevməmişəm, yəni sevə bilməmişəm. Bu çölcü axınları, o ruhu çəkdi məni. Bir neçə dəfə hələ 2016-cı ildə çölcü axınlarına qoşuldum, getdim. Dağlarda, meşələrdə o deyir, yol yoldaşlığında adam, insan bir-birini daha yaxşı tanıyır. O axınlarda o kollektivi tanıdım, nəsə dünya görüşü baxımından, münasibətlər baxımından özümə uyğun insanlar olduğunu gördüm. Rahat insanlar məndən ötürü. Və bundan sonra da təklif olundu ki, mən də Qafqaz TV-də çalışım. İlk olaraq informasiya texnologiyaları ilə bağlı bir vəzifədə çalışdım Qafqaz TV-də. Və bir müddət keçəndən sonra gördüm ki, yəni bu mənim deyil. Yəni bu informasiya texnologiyaları tam mənə uyğun bir sahə deyil. O baxımdan ki, bir yaradıcılıq potensialı vardı ki, o rahat bıraxmadı mənə heç vaxt. Yəni bu işlə məşğul olanda həmişə başqa yaradıcı proseslər barədə beynim məşğul olurdu. Və ona görə bir müddət uzaqlaşdım və sonradan yenidən qaydası oldum. Və bu dəfə artıq o yaradıcı sahəyə daha yaxın bir sahədə çalışıram. Proqram direktoru işləyirəm indi hal-hazırda Qafqaz TV-də.